Ermənistanın Azərbaycanla cəbhədəki müharibəsi başa çatsa da ölkəmizə qarşı gizli müharibəsi, terror siyasəti davam edir. Söhbət mina terrorundan gedir. Ötən gün Kəlbəcər rayonunun Çıraq kəndi ərazisində təmir tikinti işləri aparan şirkətin 4 əməkdaşı və 4 hərbi qulluqçu olmaqla ümumilikdə 8 nəfər minaya düşüb. Onlardan 3-ü müxtəlif dərəcəli bədən xəsarətləri alıb, 1 nəfər gizirsə şəhid olub. Şəhid olan baş gizir Hümbətov Zəhra Məmmədalı oğlu Tuğuz rayonunun möküslüq kəndindən dəsləm də baş keçirdi. Yəni mənim seçicilərimdəndir. Allah rəhmət eləsin yaxınlarına. Baş sağlığı verirəm və digərlərinin də tezliklə o 7 nəfərin də sağalmasını arzulayıram. Əsas məqam ondan ibarətdir ki, Mina terroru davam edir. Yəni Ermənlərin istər xauitik şəkildə atıb getdiyi, basdırdığı və yaxud qəsdlə basdırılıb xəritələr təqdim olunmayan mina əraziləri e, demək olar ki neçə-neçə vətəndaşlarımızın e, həlakına, eyni zamanda şəhid olmasına gətirib çıxarır, yaralanmasına gətirib çıxarır. E, Təəssüf olsun ki, beynəlxalq təşkilatlar bu haqqda susur. Əgər insan hüquqlarından, insan hüquqlarından bəhs edirlərsə, istə Ərmənlər, istə onlar havadarları bunlar xəritələri də təqdim etməlidir. Təqdim edilən xəritələrin də demək olar ki 25% Həqiqətə uyğundur qalanları heç biri həqiqətə uyğun deyil. Ali Baş komandan cənab İlham Əliyev dəfələrlə beynəlxalq səviyyədə də bu haqqda açıqlamalar verib ki, ə, dünyada ə, mina təmizləməklə məşğul olan ə, qurumlar var, qeyrihökumət təşkilatları var. Onların bizə nə maliyyəsi, nə digəri lazım deyil. Özləri gəlib, özləri təmizləyib, öz hesabatlarında da bu haqqda danışa bilərlər. Təəssüf ki, çox az qurumlar buna reaksiya verir. Ə, Azərbaycan öz gücünə, istər Amanın, istər Fövqələdəllər Nazirliyinin, ümumət Müdafiə Nazirliyinin digər hansı ki bir başa bu işlə məşğul olmaq imkanı var, minalardan təmizləyirlər. Lakin bu böyük vəsait tələb edən, eyni zamanda ə, uzun vaxt və gərginlik tələb edən prosesdir. Vətən müharibəsindən sonra ümumilikdə minaya düşən şəxslərin sayı 276 nəfərdir. Mülki şəxslərin sayı 123, hərbi qulluqçuların sayı 153 nəfərdir. Minapartlaması nəticəsində 45 nəfər həlak olub. Onlardan 35-i mülki şəxs, 10-u hərbi qulluqçudur. Müxtəlif dərəcəli bədən xəsarətləri alanların sayı 231 nəfərdir. Onlardan 88 nəfəri mülki şəxs, 143 nəfəri isə hərbi qulluqçudur. Nəinki təkcə 1-ci Qarabağ müharibəsi zamanı ərazilərimizə minalarla sət çəkiblər, hətta 2-ci Qarabağ müharibəsi başa çatanda kapitulyasiya edən Ermənistan o ərazilərdən çıxmaq üçün vaxt istəyəndə Ağdam, Kəlbəcər və Laçın rayonlarını da minaladılar. Bu ilin avqustunda Laçının Sarabava yüksəkliklərində qanunsuz erməni silahlı dəstərlərinin bastırdığı piyada əleyhinə minalar aşkarlananda məlum oldu ki, onlar xislətindən əlçək millər və ərazilərə yeni minalar basdırmağa davam edirlər. Həmin minaların Vətən müharibəsindən sonra 2021-ci ildə Ermənistanda istehsal olduğu aşkarlandı. Səbəb aydındır. Bu gün Ermənistanda 2 min zavodu var. Azərbaycanı təhlükə yaratmaq üçün rəsmi İravan həmin zavotdan geninəboluna istifadə edir. Halbuki komissiyalara görə qada ilə hünəminaların istehsalı qadağan edilib. Ermənistan isə buna məhəl qoymur. Yəni o öz minasını istehsal edib hansısa dövlətə sata da bilər. O, özünün təbii ki daxili işidir. Lakin bunu birmənalı şəkildə Azərbaycanla qarşı, Azərbaycan vətəndaşının ə, ölümünə qarşı, məhvünə qarşı istifadə edirsə, bu təbii ki bu haqda beynəlxalq təşkilatlar öz sözünü deməlidir. Ə, son vaxtlar təəssüf ki, bu birbaşa da özünü göstərir ki, istər o yüksəkliklərdə, istər sərhəd zonalarında hətta yadınızda 13-14 sentyabr hadisələri də məhz minaların basdırılması səbəbindən baş verdi. Ermənlər ciddi cəhdlə çalışırdılar ki, öz istehsalı olan minaları məhz o ərazilərdə Azərbaycan vətəndaşı üçün təhlükə törətmək üçün basdırsınlar. Buna qarşı inanxaq ictimaiyyət susmamalıdır. Faktlar göstərir ki, Ermənistan regionda təhlükəsizliyi təhdid edən ölkə olaraq qalır və terrorçuluq mahiyyətini elçəkmək istəmir.